zamanlar burada əsir qalmışam mən. 6 gün. 6 gecə bax bu gördüyümüz bu bağlı qapılar arxasında. Xocalıda 8 nəfər ailə üzvü öldürülən şəxs 6 gün əsir qaldığı yerə 32 il sonra qayıdıb. Bununla bağlı sosial şəbəkələrdə video görüntü paylaşılıb. Videodakı şəxs 32 il sonra əsir qaldığı ərazini gəzərək təəssüratlarını bölüşür. Bir zamanlar burada əsir qaldığını söyləyən şəxs 6 gün 6 gecə bax bu gördüyünüz bağlı qapılar arxasında qalmışam. Bütün işgəncələri bax burada veriblər. Bax bu gördüyünüz Əsgəran rayonunun polis təzətxanasıdır. Bütün ailəmə, xocalara, bütün işgəncələri bax burada veriblər. Bu gördüyünüz Əsgəran pavilyonunun polis təcridxanasıdır. Bax bu kamerada olmuşam deyə his və düşüncələrini bölüşüb. Bax bu kamerada olmuşam.